Geyimimiz, hügugumuz biriydi. Şagirdiydi hamamızın adı da. Ele bil ki boyumuzda eyniydi. Aman Allah ne hoşbehtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten için yanardı. Hele onda bilmirdik ki bunu biz bir gün nece hasret ile anarız. Dünya hele bizim için nakıldı. Minasıl alışırdık yanırdı. Özümüzü biz hamdan akıl. Başladığımız üçün biz çok hoşbəxtik. Qoy uğurlarımız daim çox olsun və bütün nailiyyətlərimiz Azərbaycan torpağının rifahı naminə olsun. Məktəb böyük bir elm ocağıdır. Elə bir elm ocağıdır ki, orada elmlə yanaşı həm də şagirdlərimizə gənclik xatirələrini özündə birləşdirən günlər olur. Buna görə də həm doğmalığı, həm də isti nəfəsi ilə isidir. İndi görəcəyiniz kompozisiyada bu gözəl xatirələrə sizi qaytaracaq. Oy, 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 oy
I'd like to welcome all of our parents, both new and returning, all of our students, and also members of our board of trustees that are here with us today. Bugünləri burada olan bütün valideynlərimizi, ötən illərdən və bu il məktəbə yeni qəbul olmuş valideynlərimiz və şagirdlərimizi, həmçinin də bizim məktəbin idarə heyətinin üzvlərini salamlayıram. I'll make my remarks short this morning, but there are a couple things I would like to mention. Çalışacağım ki bugün çox qısa çıxış edeyim, lakin bəzi məqamları sizin nəzərinizdə çatdırmalıyam. One is that our school has continued to grow in quality and size. This year we grew almost 30% in the elementary. Bu illəri bizim məktəbdə ən əlamətli hadisələrdən biri məktəbin şagird sayının 30%-a yaxın artması olmuşdur. But not only growth, we have continued to increase and develop our excellence in education. Bununla yanaşı biz təhsildə olan təcrübəmizi yenə artırmış və daha da mükəmməliyə doğru addım atmışıq. The primary years program has continued to grow, and this November we will have an authorization visit from the International Baccalaureate. IBPIP üzrə proqramın yəni əldə olunması davam edir və bu ilin noyabr ayında bizdə IB-dən rəsmi səfər baş tutacaqdır. Parents and students will find almost all of the good teachers that they saw last year, and they will also find many new changes in terms of technology and other support in the educational program. Ötən il bizimlə Çin-Çinə çalışan müəllimlərimiz yenidən bu ildə fəaliyyət göstərəcəkdir və bizim texnologiya üzrə bir çox yeniliklərimiz artıq sinif otaqlarına gətirilib. I would just like to mention that we will be having a number of informational teas or information sessions throughout the year. We really invite parents to come and learn more about the school, about our programs, so you can better support your children. Və il ərzində valideynləri məktəbdə təşkil olunacaq çay saatlarına və görüşlərə dəvət edirik ki, bununla da siz məktəbdə baş verən hadisələr və tədbirlər haqqında daha ətraflı məlumat əldə edə biləcəksiniz. And finally, a word to the children. I was amazed yesterday, most of our returning students, you're so big, you must have been eating well all summer. Mən son olaraq şagirdlərimizə demək istəyirəm ki, ötən ildən bu ilə, yəni bir ay ərzində siz kifayət qədər hər biriniz böyümüşsünüz. I know for some students, coming back to school, the first time to a new school or back to a new school year, you're a little afraid, you know, how will my teacher be, how will this year be? Və bilirəm ki, bir çox şagirdlər, yəni bu məktəbə qəbul olunan bir çox şagirdlər və həmçinin də məktəbə ilk dəfə addım atan şagirdlər, onlar müəyyən dərəcədə narahatdırlar və qorxurlar. And really the point of these first few days is just for students can relax, meet their teacher, feel comfortable. Və bizim məktəbdə ilk bir neçə gün məhz şagirdlərin məktəbə adaptasiya olması və öz müəllimlərinə öyrəşməsi üçün tələb olunan vaxt kimi sayılır. And I would also ask our returning students to welcome those new students coming from other schools. Help them, support them, shake their hand, make them your friend. Və
Ve həmçində ötən illərdə bizim məktəbdə təhsil alan şagirdlərdən xahiş edirik ki, yeni sinif yoldaşlarını çox yaxşı bir şəkildə qarşılayıb, onlarla çox gözəl dostluqlar qursunlar. Well, I'll end my remarks here. I wish every single one of you a wonderful school year. The learning environment is wonderful. Take advantage of it. We'll be following you, supporting you. Welcome, and I'm very pleased to start this new school year. Və hər birinizə yeni tədris ilində böyük uğurlar və nailiyyətlər arzu edirik. Ümid edirik ki, bizim məktəbin verdiyi potensialdan hər biriniz ən yaxşı bir şəkildə istifadə edəcəksiniz və məktəbdə əlindən gələn ən yaxşısını edəcək ki, sizə bu yolda kömək olsun. Thank you all. Çox sağ olun. Qovuşduğu nöqtədir. Bilirik ki, dünya bizim evimizdir, vətənimizdir və beşiğimiz olaraq qalacaq.
Heyecanlı an. İlk zeng seslenir. Hoş gelmişsiniz. İndi ise hamıdan bir xahişimiz olacaq. Bilirsiniz ki, zəngdən sonra siniflərə daxil olmaq lazımdır. Amma zəng həmişəki kimi şagirdlər üçündür. Xahiş edirik, siniflər, müəllimlər öz şagirdlərini hazırlasınlar. Siniflər elan olunan kimi, orta yolla şagirdlər siniflərə daxil olacaqlar. Valideynlərdən isə bir böyük xahişimiz olacaq. Sizdən çox xahiş edirik. Məktəbin həyətində siniflərə girmək üçün yarım saat gözləyəsiniz. 30 dəqiqədən sonra sizə yenidən elan olunacaq. Siz siniflərə daxil olacaqsınız. Şagirdlərlə birlikdə 10 dəqiqə vaxt keçirəcəksiniz. 10 dəqiqədən sonra sizi yenidən dəvət eləyəcəyik. Çünki bugün dərs günüdür, şagirdlərin dərsini pozmaq istəmirik. İndi isə zəhmət olmasa müəllimə. Thank you.
bir A sınıfını davet edelim. Bir A sınıfı. Bir B sınıfı. Bir B sınıfı. Thank you.
Yeah.